Bizim nazirlik tərəfindən burada infrastrukturun hazırlanması, həmçinin infrastrukturun deməli genişləndirilməsi istiqamətində işlər aparılır. Həmçinin burada demək inzibati bölgə vahidlərinin deməli ayrılması və digər istiqamətdə işlər aparılır. Data mərkəzi layihəsində də genişlənməsində böyük bir faydası olacaqdır. Data mərkəzi ilə bağlı ilkin layihələndirmə işləri üzrə tender elan olunmuşdu. Hal-hazırda biz zərflərin açılmasını gözləyirik, təşkilatlar toplanır. Ve deməli ayın sonunda zərflər açılacaqdır. Naxçıvanın Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirinin müavini, nazir vəzifəsini icra edən Rahid Ələkbərli konfransda bildirib ki, hazırlanmış rəqəmsal xəritələrdə müxtar respublikanın inzibati ərazi vahidləri ilə yanaşı bir sıra infrastruktur, kommunikasiya və digər xəritə səviyyələrinin yaradılması və mütəmadi işlənməsi mümkündür. Bu da nəticə etibarilə vətəndaşlara keyfiyyətli xidmət göstərilməsi və onların rahatlığının təmin edilməsinə, bu sahədə əhəmiyyətli uğurların qazanılmasına şərait yaradacaqdır. Biz hal-hazırda müxtar respublikada mövcud olan bütün coğrafi obyektlər haqqında informasiyaları rəqəmsallaşdıraraq xidmətin məlumat bazasına toplamışıq. 2016-cı ildə Cənab Prezidentin verdiyi fərmana müvafiq olaraq xidmətdə torpaqların elektron kadastr uçotu informasiya sistemi qurulmuşdur. Yəni müxtar respublikada artıq torpaq uçotu tamamilə elektron qaydada, rəqəmsallaşdırılmış qaydada həyata keçirilir. Və bu sistemə təkcə coğrafi obyektlər deyil, eyni zamanda müxtar respublikada olan bütün kommunikasiya xətləri, yüksək gəncli elektrik xətləri, qaz şəbəkəsi, su şəbəkəsi, rabitə şəbəkəsi və digər kommunikasiya xətlərində daxil edilməsi istiqamətində işlər davam etdirilir. Rəqəmsal xəritələr müasir çağırışlar mövzusunda çıxış edən xidmət rəisi bildirib ki, coğrafi informasiya sistemindən istifadə etməklə yaradılan xəritələr hər kəs üçün əl çatandır. Belə ki, vətəndaşlar istənilən vaxt, istənilən yerdə tətbiqləri yükləməklə kompüter və mobil qurğulardan bu sistemdən istifadə edə bilərlər. Mahmud Hüseynov, Namiq Abbasov, NTV Xəbər.